Dünya hərb tarixi hər zaman generalları ilə fərqlənib. Azərbaycanın hərb sənəti dövlətçilik tariximizdə özünə məxsus yer tutur və özünün məşhur generalları ilə fərqlənir. Azərbaycan Xalq Cümhuriyyəti dövrünün məzarı olan yeganə generalı, artilleriyanın tanrısı ləqəbini almış general Əlağa Şıxlinskinin anadan olmasının 160 ili tamam olur. Əlağa Şıxlinski yeganə Azərbaycanlıdır ki, ilk dəfə Fransanın generallara məxsus fəxri legion ordeni və zabitlərə verilən legion xaçı ilə təltif edilib. Bir sözlə, o generallar arasında ən yaxşı artilleriya generalı, məşhur hərb alimi olub. Əlağa İsmail Ağaoğlu Şıxlinski 1865-ci il aprelin 23-də Yelizavetpol quberniyasının Qazax qəzasının Qazaxlı kəndində anadan olmuşdur. Anası Şahyəmən xanım Qayıbova məşhur şair Molla Vəli Vidadinin nəvəsidir. Şıxlinski 1883-cü ildə Rus ordusunda hərbi xidmətə başlamışdı. O 1886-cı ildə Peterburq Artilleriya məktəbini əla qiymətlərlə bitirmişdi. 1904-1905-ci illərdəki Rus-Yapon müharibəsində batareya komandiri kimi vuruşan Əlağa Şıxlinski Port Artur qalasının müdafiəsi zamanı xüsusi şücaət göstərdiyinə görə Qızıl Qılınc və Müqəddəs Georgi ordeni ilə mükafatlandırılmışdı. Müharibədən sonra topçu zabitlər hazırlayan məktəbdə yüksək ixtisaslı hərbiçi kimi dərs deməyə başlayan Şıxlinski 1908-ci ildə polkovnik rütbəsi alır. Müharibədən sonra topçu zabitlər hazırlayan məktəbdə yüksək ixtisaslı hərbiçi kimi dərs deməyə başlayan Şıxlinski 1908-ci ildə polkovnik rütbəsi alır. 1910-cu ildə onun səhra toplarının cəbhədə işlədilməsi əsəri işıq üzü görür. Bu əsər hərb elminin daha da dərində mənimsənilməsi üçün yazılmışdı və dərs vəsaiti kimi istifadə olunurdu. Onun Şıxlinski üçbucağı, Şıxlinski formulu adlı hərbi nəzəriyyələri topçu zabitlər üçün hazırlanmış dərsliklərə daxil edilmişdir. Bütün bu xidmətlərinə görə 1912-ci ildə 49 yaşlı Şıxlinskiyə general-mayor rütbəsi verilir. Beləliklə də o Çar ordusunun aparıcı kadrlarından birinə çevrilir. 1914-cü ildə başlayan 1-ci Dünya müharibəsi zamanı Petrogradın artilleriya müdafiəsi məhz ona tapşırılmışdı. Sonradan Əlağa Şıxlinski Qərb cəbhəsi artilleriya qoşunlarının rəisi, 1917-ci ilin sentyabrından isə 10-cu ordunun komandiri təyin olunur. Artilleriya sahəsindəki danılmaz xidmətlərinə və 1-ci Dünya müharibəsində qazandığı qələbələrə görə Ruslar Əlağa Şıxlinskiyə artilleriyanın Allahı fəxri adını vermişdilər. 1918-ci il mayın 28-də ilk Cümhuriyyətimizin elan edilməsi Əlağa Şıxlinskinin vətənə dönməyə məcbur etdi. Həmin ilin dekabrında isə o artıq hərb nazirinin müavini idi. Belə bir maraqlı faktı da qeyd edək ki, general Əlağa Şıxlinskinin xanımı Nigar xanım hərbi vəzifədə işləyən ilk Azərbaycanlı qadındır. Nigar xanım 1-ci Dünya müharibəsində ordu sıralarında yaralılara tibbi yardım göstərən qadın komitəsinin sədri olmuşdur. Azərbaycanda bolşevik işğalı gerçəkləşdikdən və Sovet hakimiyyəti qurulduqdan sonra Şıxlinski öncə Moskvada Hərbi İnqilab Sovetinin Səhra qərargahında işləyir. Ardınca 1921-ci ilin yayında isə Azərbaycan Sovet qoşunları qərargahına göndərilir. 1929-cu ildən istifaya çıxan Əlağa Şıxlinski 18 avqust 1943-cü ildə Bakıda vəfat edib. Onun məşhur xatirələrim kitabı bu gün də hərbi memuarın ən qiymətli nümunələrindən biri hesab edilir. İnqilabdan əvvəl və inqilabdan sonraki dövrlərlə məşğul olan hərb elminin elə bir alimi yoxdur ki, həmin kitabdan qidalanmasın, qiymətli bir mənbə kimi ondan istifadə etməsin.